Xəbər verdiyimiz kimi, Azərbaycan ordusunun hərbi qulluqçusu Abbasov Yunis Vasifoğlu bədbəxt hadisə nəticəsində həlak olub. Modernazın məlumatına görə həlak olan hərbçimiz 1981-ci ildə anadan olub. Əslən, Ordubaddan olan hərbi qulluqçu vətən müharibəsində iştirak edib və Laçının azad olunmasına görə medalı ilə təltif olunub. Zaqatalada yaşayan Yunis Abbasov ailəli və 3 uşaq atası olub.